Rusiya Müdafiə Nazirliyi Türkiyənin Suriyada və İraqda vuruşan IŞİD neftinin əsas istehlakçısı olmaqda və Suriya neftini oğurlamaqda ittiham edib. Bu barədə bir qədər əvvəl Rusiya prezidenti Vladimir Putin də bəyan etmişdi. Daha ətraflı məlumatı bizə Moskva büromuzdan Akşin Sabiroğlu çatdıracaq. Salam Akşin. Salam Rita. Akşin, hansı məlumatlar var və bununla bağlı Rusiya tərəfinin hansısa əlində dəlillər varmı? Bəli, Rita, deyim ki, Rusiya Müdafiə Nazirliyi bugün böyük bir mətbuat toplantısı keçirdi və bu toplantıya diqqət çəkən məqam da bu toplantıya daha çox xarici ölkə jurnalistlərinin dəvət edilməsi idi. Toplantıda Rusiya Müdafiə Nazirinin müavini Anatoliy Antonov çıxış etdi və o Türkiyəyə qarşı çox ağır ittihamlar irəli sürdü və Türkiyə hökumətini IŞİD-lə əməkdaşlıq etməkdə günahlandırdı. Bunu deyim ki, onlar Rusiya Müdafiə Nazirinin əlində, yəni bunu isbatlayacaq, yəni bunu isbatlayacaq bəzi rəsimlər göstərsə də əslində bu Türkiyə hökumətinin IŞİD-lə əməkdaşlıq etdiyinə dəlalət etmir və o özü də bunu qəbul etdi. Dedi ki, Türkiyə hökuməti əlbəttə bunları heç bir zaman qəbul etməyəcək, amma biz yenə də bunu isbatlamağa bu şəkildə davam edəcəyik. Onun sözlərinə görə IŞİD hər il qanunsuz neft ticarətindən 2 milyard dollara yaxın gəlir əldə edir ki, və bunun da başlıca alıcısı Türkiyədir. Və onun sözlərinə görə Erdoğan və onun ailəsi bu ticarətə qarışıb. Erdoğanın oğlu Türkiyənin ən böyük enerji şirkətinin başındadır və bu ticarətlə də o birbaşa özü məşğuldur. Və bunu deyim ki, Rus Müdafiə Nazirinin müavini Antonov Rus aviasiyasının son 2 ayda hərbi əməliyyatları başlayandan sonra 30-dan çox neft istehsal edən müəssisəni bombaladığını və 1000-dən çox tankeri həmçinin, yəni bombaladığını açıqladı.